Başladı Elvin. Qapıçı önündə boş və gol! Hesab açılır. Elvin Əlizadə. Bu qolu onun adına da yazmaq olar. Eşkin Tağıyev boş qalmışdı amma Elvin Əlizadə kapitan dərhal başladı və top da qapıdan keçir. Dördüncü dəqiqədə hesab açıldı. Komandamız o adət ənənəni, erkən gol vurma adət ənənəsini davam etdirir. İkinci dəqiqə, üçüncü dəqiqə və dördüncü dəqiqədə artıq oyunlarda hesab açılır. Əla bir ötürmə, Rəvan Kərimov topu saxladı Rəvan. Bir qədər də geriyə. Təmkin irəliləməyə çalışır. Ötürməsi yaxşı alındı. Boşluğa fikir verir. Qapıya zərbə və gol! Və gol! Təmkin Xəlilzadə! Özü başladığı, özü davam etdirdiyi hücumu dəqiq zərbə ilə yekunlaşdırır. 17-ci dəqiqənin tamamında 19 nömrəli futbolçumuz. Əla başlayan